günahlar həm dinlə olur, həqiqətən qorunmaq da çətindir. Yəni, yorulmuş. Ona görə İbn-i Qeym Rahimallah deyir ki, var qarın şəhvəti var, gözün var, dilin var. Yəni, bunların üçün də həqiqətən günahlar üçün də yəni, kifayət qədər var. Amma qarın elədir ki, qarın şəhvəti doldusa, yəni qarın doydusa, kifayətlənir, başqasını istəmir. Amma nə vaxt ki, insan göz və dil elədir ki, onun bunların ikisinin cinayət dairəsi daha genişdir. Cinayət dairəsi genişdir. Niyə? Çünki göz də, dil də balaca olmağına baxmayaraq yorulmur. Və göz nə qədər baxsa yorulmur və həmçində dil də nə qədər danışsa, yəni yorulmur. Ona görə yəni, yenə Allah Taala'nın yəni bizə rəhmət edir ki, bütün bunları bizə bildirib, yerdə qalır yalnız əməl etmək. Ona görə ilahi hədisdə Allah Taala buyurur ki, "İnnəmə hiyə əməlukum, uxsiyyə ləkum." Yəni bu sizin əməllərinizdir və sizin üçün sayaraq qeyd edirəm. Artıq heç bir şey nəzərdən qaçmır. Və vəfikum iyyəhə, yəni o qiyamət günü hamısını siz tam şəkildə görəcəksiniz. Həmən vacədə xeyrən fəliyyəhməd eləsin. Kim qiyamət günü əməl dəftərində xeyir işlər görərsə, Allah həmd eləsin. Allah həmdə. Çünki xeyri müvəffəq edən kimdir? Allah tələdir. Və mən vacədə qeyrə zəlikə fələ yəlumənə illə nəfsə və kim əməl dəftərində başqa şeylər görərsə, onu özünü qınasın. Yəni, ona görə yəni, günahı başqa yerdə axtarmasın. Çünki kifayət qədər hər bir şey artıq bilinir. Və yerdə qalır insanın özünü düzəltməsi, qorunması, yəni öz üzərində yəni işləməsi. Ona görə ki, əsas da nəfsinə qarşı vuruşması, itaətdə vuruşması, günahlara qarşı vuruşması. Yəni bu cür olarsa insan yəni xeyirli, bərəkətli müsəlman olur. Həmişə onun səbəbi ilə xeyir də yəni yayılır insanlar arasında. Amma yox ki, insan yəni, özünü düzəltmədən, özünü qorunmadan, özünü rəhəm qalır, islah etmədən yəni elə bir ki, yəni o insan yəni yararsız olur. Yararsız olur, dəvət üçün də yaranır. Dəvət üçün də yaranır, sonra problemlər ortaya çıxır, elə ki, insan özü tək qalır. Tək qalır. Yəni özü problemli olduğuna görə, yəni insanlar da yəni ətrafına toplanmır. Yəni insan özü düzəlməlidir ki, yəni insanlar da gərək insan qəbul etsin. Çünki qəlbdən çıxan qəlbə girir. Amma boğazdan çıxandır. Heç qulaqdan, şərqlərin qulağının ətrafından fırlanıb deyə yerə düşür. Ona görə nə qədər yəni, özü ilə Allah arasında olanı islah edərsə, yəni Allah da özü ilə insanlar arasında olan səhmana salar. Yəni, bu qaydadır. Yəni, qısa olaraq qaydadır. Yəni, çox vaxt da bilirik belə şeylər, amma yəni, buna baxmayaraq insan yenə nəfsinə qapanır. Yəni, balaca problem olan kimi nəfsi üçün intiqam almağa çalışır. Nəfsi üçün intiqam almağa. Yəni, həqiqətən bu ağır məsələdir, ağırdır. Çünki Allah Teala buyurur ki, وَلَا تَسْتَوِ الْحَسَنَةُ وَلَا السَّيِّيَةُ Yaxşılıqla pis heç vaxt bir ola bilməz. Yaxşılıqla yəni pislik bir ola bilməz. Nə buyurur? اِدْفَعْ بِلَّتِهِ يَأَحْسَن Sən pisliyi nə ilə dəfələ? Yaxşılıqla. Onda nə olacaq? فَإِذَا الَّذِي بَيْنَكَ وَبَيْنَهُ عَدَاوَةٌ كَأَنَّهُ وَلِيٌّ حَمِيمٌ Və onda görəcəksən ki, səninlə aranda düşmənçilik olan kimsə sənin yaxın dostuna çevirdi. Amma sonra nə buyurdu Allah Teala? Amma kim qadirdir? Yəni, bunun kimi gücü çatır? وَمَا يُلَقَّاهَ إِلَّا الَّذِينَ صَبَرُوا Bunu yalnız səbir edənlər və Allah Teala tərəfindən böyük payı olan insanlar əldə edir. Yəni, asan deyil. Həqiqətən bir insan sənə düşməkçilik edir, pislik edir və onu yaxşılıqla dəf eləmək, yəni onu yəni intiqam almamaq, yəni nəfs üçün, yəni çox çətindir, asan deyil. Amma insan çalışarsa, yəni Allah Teala yəni müvəffəq edir. Yəni sözsüz ki, əhlisinə imamları, İmam Əhməd kimi, İbn Teymiyyə rəhiməhullah kimi və həmçinin belə tanımış o insanlar yəni nəfsləri üçün yəni intiqam almayırlar. Bax, belə baxanda görürsən ki, o qədər yəni ona əziyyət verdilər İmam Əhmədə. Oruclu halda, günün ortasında istisində döyürdülər. Və oradan yenə zindana atırdılar.
zindana atırlar. O qanlı, qan onun paltarına bulaşırdı. Yenə döymə, yenə aparma. Dəhşətli işgəncələr. Amma yenə çıxanda nə deyir? Deyir ki, onlar hamısına halallıq verirdi. Hamısına halallıq verirdi. İndi gör, yəni başqa bizdən biri olsaydı imkan əlində çıxan kimi, çünki sonra başqa yaxşı xəlifə gəlir axı. Yenə o intiqam alınır. Hətta intiqam rəhməllah. Həqiqət çox dəhşətli insanlar oldular. İntiqam rəhməllah. O da, onun da düşmənləri çox olur. Hələ elə bir vaxt olub ki, həmişə bidət əhli elədir ki, bidət əhli yəni böyüklərin ətrafında fırlanır. Ona da çox işgəncələr, hətta təkfir eləyiblər İntiqam rəhməllahını. Ölümünə hüküm verə bilər. Deməli, elə olur ki, bu hansı ki o xəlifəli onun ətrafında o bidət əhli onun ətrafında idilər. Başqa birisi bu xəlifəyə qalib gəlir. Başqası gəlir. Elə bil ki, bunlar o bidət əhli heç nə olmamış kimi keçirlər bunun tərəfini. Elə ki, onu arxa çevirirlər. Və sonra yəni müəyyən vaxtda yenə bu da qalib gəlir. Onda artıq bunlar həqiqətən qorxuya düşürlər. Və görürlər ki, imtihimi oradan gəlir. İmtihimi gələndə o xəlifə yəni onu izzətlə, hürmətlə qarşılayır. Və deyir ki, indi onlardır ki, artıq bizim həlakımız gəldi. Fətva ilə bizi İslam şəriəti üzrə bizi kəsəcəklər. Və bunlar haqqında imtihimdən soruşanda imtihimi rəhməllullah onları tərifləyir. Tərifləyir, deyir ki, yəni sənin ölkəndə bunlar kimisi yoxdur. Əgər bunlar getsə, sənin ölkən məhv olacaq. O dərəcədə tərifləyir. Deyir, hətta İmtiham Rəhmə deyir ki, gördüm ki, o intiqam almaq istəyir öz nəfsi üçün. Çünki ona arxa çevirlər axı. Və dedim ki, onları təriflədim. O məndən çıxartdı, cibindən çıxartdı ki, bax, bunlar sənin təkvir ediblər, sənin ölüm hökmünü veriblər. Dedim ki, onlara hamısı halallıq verirəm. Yəni, onlar bunları bilərəkdən etməyiblər, onlar müştəhid olublar, iştəhid ediblər. Yəni, yenə haqq üzərindədirlər. Hatta başqa bir hadisə olur ki, onu döyürlər. Bir dəfə döyürlər və güclə özünü bir məscidə çatdırır, axtarırlar. Xəbər çatır ki, döyülüb dənizin qırağında bir məscidə. Və gəlir, deyirlər ki, nə lazımsa eləyək. Deyir, yox, deyir, onlar haqq üzərindədir. Deyir, onda elə çıxır ki, yəni sən batıl üzrə, onlar haqq deyir, yox, yəni onlar da müştəhid, onlar da fəqihdirlər, iştəhid ediblər, yenə haqq üzərində olurlar. Yəni onları haqlı çıxar. Yəni gör, necə insanlar olur ki, onlar nəfslərinə görə, yəni bir intiqam almayıblar. Həmçə İbn-i Qayyim Rəhməhullah deyir ki, onun ən qəddar düşmənlərindən biri, sufilərdən olub, Maliki məzhəbindən birisi olub, İbn-i Məxluf adında, İbn-i Məxluf. Həqiqətən çox qəddar düşmən olub, onun yəni, təkfir edib, ölümünə hüküm verib. Hətta deyib ki, onun qanı mənim boynumdadır, yəni qanı halaldır, imtihimənin qanı halaldır. Öləndə deyir, mən gəldim, deyir, imtihimə rəhməhullah müjdələdim, deyir. Müjdələdim ki, əlhamdülillah, yəni bu İslamın düşməni aradan qalxdı. Deyir ki, mənə gülmədi, deyir, sevinmədi, deyir. Dedi ki, inna lillahi və inna ilə racun tərcih gətirdi, deyir. Biz Allahın Allaha qayıdacaq. Deyir, müsəlmanın ölümünə gülmək olmaz, sevinmək olmaz. Sonra getdi, deyir, ailəsinin yanına. O ailəsi də bilir axı, bilir ki, bu cür qəddar olub ona qarşı və ailəsinə deyir ki, onlara baş sağlığı verir, təskinlik verir və deyir ki, bugündən sonra mən sizin atanızın yerindəyim. Nə ehtiyaclarınız varsa mənə qaldıra bilərsiniz. Yəni, görəm, məsələn, əhlüsünlə o cür. Yəni, onlar həm elm əhli olub, eyni zamanda adil olub. Ona görə imtihanatmalı sözü var. Əhlüsünlə insanların ən elmlisi və ən rəhimlisidir. Amma bidət əhli isə insanların ən cahili, ən zalimdir. Cahilliklə yanaşı yəni ən zalimdir. Yəni, ona görə məsələlər, yəni, mühümdür belə bir məsələlər, misalların çəkilməsi ki, yəni, bir balaca bir şey olan kimi, görürsən, qardaşlar, yəni, nə edirlər, yəni, çox acınacaqlı vəziyyətdir də, yəni, halallıq vermirəm. Qardaş-qardaş halallıq vermirəm məsələsi.
Yəni çünki bunlar bilmədiyinə görə, nəsə, yəni nəfsə görə intiqam almaq məsələsi var. Nəfsə görə. Amma adam onlardan oxuyanda dəhşətə gəlir, gör necə insanlar olur. Hətta birisi gəlir, birisinin önündə nəsə oğurlayır. Kəsə bizdə olur ki, oğurlayan kimi Allah onun qanını damarlarında dondursun. Allah onun əlini qurusun. Hə, bilə, hə, oğurlayan. Gör nə deyir? Deyir ki, əgər deyir, o oğurlayan insan deyir, oğurladığını ehtiyacdan edibsə, Allah Teala ona bərəkət versin. Yox, əgər ehtiyacdan deyilsə, deyir, qəsdən oğurlayıbsa ehtiyacı olmadan, deyir, Allah Teala deyir, onun axırıncı günah eləsin, deyir. Yəni, bundan sonra günah eləməsin. Həqiqətən, məsələ mühümdür. Yəni, ona görə o insanlar yəni, ucalıblar. Yəni, nəfslərinə görə, intiqam almadıqlarına görə. İxlasla.com saytı tərəfindən təqdim olundu.